sinemanın inkişafı hem ülkemizin imicine çok büyük töhfədir. Azerbaycan'ı dünyada tanıdır. Aynı zamanda milletimizin sağlamlığına da çok lazımdır. İdmanın inkişafı aynı zamanda idmançıların uğurlarıyla da ölçülür. Ve ben çok şadam ki Azerbaycan idmançıları ülkemizin idman şöhretini çok uca tuturlar. Azerbaycan'ı layaqətlə təmsil edir. Oktyabrın 24-də Prezident İlham Əliyevin ikinci and içmə mərasiminin bir ili tamam oldu. Bəs ötən bir ildə ən mühüm iqtisadi, sosial, xarici siyasi hadisələr hansılardır? Prezidentin ötən bir ili fəaliyyətini hansı əsas göstəricilər üzrə dəyərləndirmək mümkündür? Hər şeydən əvvəl bu, dünyanı bürümüş böhrana müqavimət, böhranın təsirinin azaldılması və ondan dünyada ən az itki ilə çıxılmasını qeyd etmək olar. Dünya 2009-cu ilə qlobal iqtisadi böhran, maliyyə böhranı, resesiya, yəni ümumi daxili məhsulun azalması, istihsalın aşağı düşməsi, sosial narazılıqlar və siyasi toqquşmalarla daxil oldu. Dünyada neftin qiymətinin aşağı düşməsi və Avropanın maliyyə strukturları ilə əlaqəli olan yerli bankların kreditləşmədə fasilə vermələri Azərbaycana öz təsirini göstərdi. Ancaq Prezident İlham Əliyevin qəbul etdiyi qərara əsasən, İqtisadiyyat və əhali bu böhranı dünyanın başqa ölkələrində olduğu kimi hiss etmədilər. Prezident antiböhran proqramını elan etdi. O ki, qaldı böhrandan əziyyət çəkən müəssisələrə və şirkətlərə, əlbəttə ki, Azərbaycan dövləti onları darda qoymamalıdır. Onlara biz öz dəstəyimizi verməliyik. Xüsusilə böyük müəssisələrə dövlət dəstəyi verilməlidir. Bu proqramda yerli şirkətlərə dəstək verilməsi, daxili bazarın stimullaşdırılması, sosial proqramların həyata keçirilməsinin vacibliyi, eyni zamanda investisiya layihələrində nisbətən az əhəmiyyətlərinin dayandırılması kimi məqamlar özünə yer almışdır. Böhrandan çıxışın Azərbaycan modelinin özəlliyi onda idi ki, burada yerli vəziyyətdən çıxış edən prezident kənd təsərrüfatını subsidiyalaşdırmaq və bəzi istiqamətlərdə daxili bazarı proteksiya prinsiplərini tətbiq edir və sosial proqramları ixtisar etmirdi. Azərbaycan dövlətinin başçısı dünyada maliyyə böhranı baş verdiyi andan ölkə daxilində antiböhran tədbirlərinin həyata keçirilməsini ön plana çəkmişdir. Bu o deməkdir ki, ölkədə real sektorun canlanması davam etməlidir. Müəyyən edilmiş strateji proqramlar heç bir çətinliklərə baxmadan həyata keçirilməlidir. Ölkə əhalisinin sosial proqramla, ölkə əhalisinin həyat səviyyəsinin yaxşılaşmasına yönəldilən sosial proqramlar həyata keçirilməlidir. Bir gün Azərbaycan dünyada ən sürətlə, ən keyfiyyətlə strateji proqramlar həyata keçirən ölkədir. Maliyyə böhranının təsirini aradan qaldırmaq üçün real sektorun canlanması lazımdır. Ölkədə maliyyə sabitliyinin təmin edilməsi lazımdır. Ölkədə büdcə xərclərindən səmərəli istifadə edilməsi lazımdır. Bütün bunları cənab prezident Əliyevlə bağlı hökumətə konkret tapşırıqlar verib və məhz bunun nəticəsidir ki, bir daha təkrar edirəm ki, Azərbaycan ən tələbkar ekspertlərin, beynəlxalq ekspertlərin fikrinə görə dünyada maliyyə iqtisadi böhrana az məruz qalan ölkələrdən biridir. Prezident iki istiqamətdə banklara və istihlakçılara yardım etmək xətti götürdü. Nəticədə real sektor üçün əlverişli maliyyə və pərakəndə satış mühiti formalaşdırıldı. Elə ki, bank sektoru iqtisadiyyatın start vəziyyətini asanlaşdırırdısa, pərakəndə satışın stimullaşdırılması iqtisadi tsikli başa çatdırmağa və nəticədə növbəti iqtisadi tsiklin başlanması üçün şərait yaradır.
Beləliklə, iqtisadiyyat yuxarıdan və aşağıdan stimullaşdırılaraq, istehsalı bazar mexanizmləri vasitəsilə canlandırmaqla yanaşı, həm də sosial müdafiəni həyata keçirmiş olur. Ona görə ki, pərakəndə satışın stimullaşdırılması, əhalinin alıcılıq qabiliyyətinin artırılması vasitəsilə həyata keçirilirdi. Ötən bir ilin böhrandan çıxış siyasəti çərçivəsində ən mühüm addım manatın kursunun saxlanılması və devalvasiyaya imkan verilməməsi oldu. Prezident manatın kursunu sabit saxlamaqla bir neçə iqtisadi və sosial vəzifələri yerinə getirmiş oldu. Hər şeydən əvvəl manatın dəyərinin itməməsi əhalinin alıcılıq qabiliyyətinin sabit saxlanmasını təmin edir. Alıcılıq qabiliyyətinin yüksək olması bir tərəfdən sosial təminatın dəstəklənməsi deməkdir, başqa tərəfdən isə pərakəndə satışı stimullaşdırır. Pərakəndə satışın artması istehsalçılara istehsal tempini saxlamağa imkan verir. İstehsal və pərakəndə satış templərinin saxlanması isə iqtisadiyyatın kreditləşməsi üçün əlverişli sabit şərait formalaşdırır və nəticədə bank sektorunun fəaliyyəti üçün münbit zəmin yaranır. Belə buna görədir ki, Prezident İlham Əliyev dünyadakı böhranın kəskin dövründə 2 ayda 3 dəfə manatın kursunun sabit saxlanacağı haqda bəyanatlar verdi. Həqiqətən Azərbaycan manatının məzənnəsi sabitdir, bizim güclü milli valyutamız var və biz manatı sabit saxlamaqla ilk növbədə insanların həyat səviyyəsini düşünürük və elə eləyirik ki, Azərbaycan xalqı bu böhrandan əziyyət çəkməsin. Ona görə ki, həm əhalinin, həm də sahibkarların perspektiv üçün gözləntilərinin də sabit olması vacib məsələ idi. Prezidentin bəyanatı isə istər alıcılar, istərsə də istehsalçıların manata olan inamını artırır və iqtisadi prosesləri stimullaşdırırdı. Azərbaycan bugün banklarda əmanətlərin artım sürətinə görə ən qabaqcı ölkələrdən biridir. Cəmi 11 ayın ərzində əhalinin banklarda olan əmanətləri 18% artmışdır. Yəni, bu, aparılan iqtisadi siyasətin ən uğurlu nəticələrindən biri kimi qiymətləndirilməlidir. 2009-cu ildə neftin qiymətinin 3-4 dəfə aşağı düşməsinə və eyni zamanda istehsalın azalmasına baxmayaraq, Azərbaycan iqtisadiyyatının, xüsusilə də qeyri-neft sektorunun artımı davam etdi və bu qeyri-neft sektorunun artıq iqtisadiyyatda aparıcı yerləri tutmağa başlamasının göstəricisi kimi qiymətləndirildi. Sahibkarlığa kömək milli fondu vasitəsilə güzəşli kreditlərin verilməsi Prezident İlham Əliyevin ötən bir ildə həyata keçirdiyi iqtisadi siyasətin davamı və ən mühüm amillərdən biri oldu. Sahibkarlığa kömək milli fondunda nəzərdə tutulmuş kreditlərin verilməsi davam etdirilməlidir və mən hesab edirəm ki, 2010-cu ildə bu kreditlərin verilməsi ilin birinci yarısında baş verməlidir. 2009-cu ilin 10 ayı ərzində sahibkarlığa kömək milli fondunun xətti ilə iqtisadiyyatın sənaye məhsullarının istihsalı və emalı, eləcə də xidmət sahələrində 1800 layihə maliyyələşdirilib və bunlara 103,2 milyon manat güzəşli kredit verilib. Güzəşli kreditlərin verilməsi neft pullarının qeyri-neft sektoruna sərmayə kimi yatırılmasına imkan yaratdı və iqtisadiyyatın şaxələndirilməsində özünə məxsus rol oynadı ki, bu, qlobal böhranın müqavimət üçün ən yaxşı iqtisadi profilaktika tədbiri oldu. ...2009-cu il ərzində həyata keçirilmiş aqrar, iqtisadi, ərzaq təhlükəsizliyi və sosial baxımdan ən mühüm məsələlərdən biri soyuducu kameraların və taxıl anbarlarının güzəşli kreditlər əsasında tikintisinin başlanmasıdır. Bölgələrdə böyük anbarların tikintisi, soyuducu kombinatlarının tikintisi nəzərdə tutulur. Bu, həm sahibkarların öz vəsaiti hesabına həll olunmalıdır, eyni zamanda sahibkarlığa Kömək Milli Fondu tərəfindən ayrılmış kreditlər hesabına da biz bunu eləməliyik. İqtisadi İnkişaf Nazirliyinin sahibkarlığa Kömək Milli Fondu güzəşli kredit hesabına avqustdan regionlarda soyuducu anbar komplekslərinin tikintisi ilə bağlı layihələrin maliyyələşdirilməsinə başladı. İndiyə qədər 15 sahibkarın investisiya layihəsi maliyyələşdirmək üçün seçilib və 12 layihə maliyyələşdirilərək tikintisinə başlanılıb. Güzəşli kredit hesabına sahibkarlığa kömək milli fondu tərəfindən regionlarda taxıl məhsullarının saxlanılması və təmizlənməsi üçün hər birinin həzmi 10 min ton olan müasir standartlara cavab verən anbar komplekslərinin tikilməsi üçün investisiya layihələrinin maliyyələşdirilməsinə də start verilib.
fond ümumilikdə 21 layihənin maliyyələşdirilməsi haqqında qərar qəbul edib. Artıq 8 taxıl anbar kompleksinin ikincisinə başlanılır. Bütün bunlar 2009-cu ildə sahibkarlara köməyin indiyə qədər tətbiq edilməmiş yeni istiqamətinin müəyyənləşdirildiyini deməyə əsas verir. Bu, kənd təsərrüfat məhsullarının istehsalı və emalının yeni infrastrukturunun yaradılmasını nəzərdə tutur. Bu isə bir tərəfdən ərzaq təhlükəsizliyinin bütün il boyu təminatı və kənd təsərrüfat məhsullarının il ərzində qiymətlərinin sabit qalmasına əlverişli zəminin yaradılması demək. Keçən 5 illikdə o proqramda bizim əldə etdiyimiz ən böyük nailiyyətlərdən biri regionlarımızda güclü infrastrukturanın yaranmasıdır. Bax, bu infrastrukturanın yaranmasının özü bir tərəfdən əhalinin həyat səviyyəsini yüksəldir, mədəni səviyyəsini, tələbatın ödənmə səviyyəsini yüksəldir. Amma mənim fikrimcə, ən mühüm cəhətlərdən biri ondan ibarətdir ki, regionların investisiya cəlb etmək qabiliyyətini yüksəldir. Əslində, bu istehsalla emal arasında və istehlak arasında əlaqələndirici bir həlqə rolunu oynayır. Bu əhəmiyyət çox böyükdür. Prezidentin fərmanı ilə bütün səviyyələrdən olan kreditlərin hədləri 5 dəfə artırıldı. İndi ən kiçik həcmli güzəşli kredit 50 min manat, ən iri həcmli kredit isə 5 milyon manat səviyyəsindədir. Kredit vəsaitlərinin faiz dərəcələri 7%-dən 6%-ə, kütləvi informasiya vasitələrinin inkişafı üzrə layihələrinin maliyyələşdirilməsi üzrə kredit məbləği 5%-dən 4%-ə endirildi. Dövlət başçısı tərəfindən imzalanmış yeni qaydalar ilk növbədə sahibkarların mövqelərini gücləndirərək onların iri maliyyə mənbələrinə çıxışlarını gücləndirir və bir neçə strateji məqsədlərin həyata keçirilməsinə imkan açır. Bizim prezidentimiz regionlara nə qədər səfərlər edirdi? Niyə? Çünki regionlardakı şəraiti gözü ilə görürdü, əhalinin münasibətini görürdü, gəlib yeni qərarlar qəbul edirdi. İndi bax, bu infrastruktura özü bir tərəfdən imkan verir ki, əlaqə sürətlənsin məsələn və praktiki olaraq müəyyən tədbir görməyə şərait yaradır. Digər tərəfdən dövlət investisiya mühiti yaradır, sahibkarlıq mühiti yaradır. Bunun üçün lazım olan bütün şərtləri təmin edir. Dövlət bütün sahələrdə sahibkarlığı dəstəkləyir, ona kömək eləyir. Ehtiyac olan hallarda bu ehtiyacı ödəməyə çalışır ki, sahibkarlığı inkişaf eləsin. Kiçik və orta sahibkarlığın inkişafı çox öncül bir yerdə durur. Bu bizim iqtisadiyyatın gələcəyidir məsələn. Bu görə dövlət buna çox böyük əhəmiyyət verir və buna yardım göstərir. Struktur islahatları nəticəsində Azərqaz Qapalı Səhəndar Cəmiyyəti Dövlət Neft Şirkətinə birləşdirildi. Dövlət Reyester xidməti ilə əmlak məsələləri üzrə Dövlət Komitəsi birləşdi. Bunlar idarəçiliyin çevikləşdirilməsi, büdcə xərclərinin azaldılması və xidmətin keyfiyyətinin yaxşılaşdırılmasına dəlalət edən struktur islahatlarıdır. İl 1 yanvar tarixdən etibarən Prezidentin fərmanına əsasən əmanətlərin sığortalanması üzrə fonda üzv olan banklarda 15% dərəcəsi ilə və bu faiz dərəcəsi həddində əmanətlər yerləşdirilmiş əmanətçilərin əmanətləri qorunan əmanətlər hesab olunur və fond tərəfindən sığortalanır. Qanuna edilmiş dəyişikliyə əsasən kompensasiya məbləğinin maksimum həddi 30 min manata qədər yüksəldi. Bu, Azərbaycan banklarının dayanıqlığını xeyli artırmış oldu. Heç şübhəsiz ki, bu əmanətlərin sığortalanan həddinin 30 minə çatdırılması özü böyük bir hadisədir. Bu, onu göstərir ki, Azərbaycanda banklara inam var, əhalinin gəlirlərinin qorunması istiqamətində dövlətin müəyyən etdiyi strateji xətt öz qüvvəsini saxlayır, baxmayaraq ki, dünyada maliyyə böhranı baş verir və dövlət əlavə olaraq əmanətlərin qorunmasını bir daha öz üzərinə götürdü və bu barədə bəyan etdi. Yəni, 6000 əgər qorunan, 6000-8000 qorunan hədd sayılırdısa, indi artıq banklara qoyulan əmanətlərin 30 min manatı qorunub saxlanılacaqdır. Yəni, bu banklara qoyulan əmanətlərin riskinin azalması deməkdir. İ
İqtisadiyyatın liberallaşdırılması prosesi 2009-cu ildə də davam etdirildi. Prezident İlham Əliyev iqtisadi tənzimləmənin ən mühüm sahəsi olan vergilər sahəsində islahatları ehtiva edən fərmanı imzaladı. Vergi məcəlləsinə edilmiş və 2010-cu ilin yanvarın 1-dən qüvvəyə minəcək əsas dəyişikliklər belədir. Mənfəət vergisinin dərəcəsi 22%-dən 20% endirilir. Fiziki şəxslərin gəlir vergisinin dərəcəsinin yuxarı həddi 35%-dən 30% endirilir. Sahibkarlıq fəaliyyəti üzrə gəlir vergisi ödəyən fiziki şəxslər 35% əvəzinə 20% həcmində gəlir vergisi ödəyəcəklər. Sadələşdirilmiş vergi ödəyicisi olmaq hüququ əldə etmək üçün həm hüquqi, həm də fiziki şəxslər üçün daha əlverişli şərtlər müəyyənləşdirilib. Bu dəyişikliklər hamısı iqtisadi aktivliyi yüksəltməyə yönəlib. İndiyə qədər əgər dəyişikliklər vergilərin inzibati yolla toplanmasına yönəlirsə, indi vergi ödəyicilərinin stimullaşdırılmasına, yəni vergilərin stimullaşdırılmasına yönəlib. Və bütövlükdə bu nəticədə iqtisadi aktivliyin artımına gətirib çıxarır və bu dünyanı bürümüş böhran dövründə bunun çox böyük iqtisadi əhəmiyyəti var. Bu dəyişikliklərin mühüm sosial iqtisadi əhəmiyyəti var. Hər şeydən əvvəl bu vergi sisteminin liberallaşdırılmasının təzahürüdür. Bu islahat sahibkara və işçiyə daha çox gəlir əldə etmək imkanı verir. Qənaət ediləcək vəsaitin isə sonradan geniş təkrar istehsala sərmayə kimi yönəldilməsi üçün şərait yaradacaq. Geniş təkrar istehsalın təşkili isə yeni iş yerlərinin yaradılması deməkdir. Eyni zamanda vergi sisteminin liberallaşdırılması, vergilərin həcminin aşağı salınması bir qayda olaraq vergi ödənişlərinin artmasına səbəb olur. Bu, bütün dünyanın, o cümlədən Azərbaycanın son bir neçə ildəki təcrübəsinin nəticəsidir. Vergilərin həcmi azaldıqca, vergidən yayınmalarında miqyası azalır və büdcənin gəlirləri artmağa doğru gedir. ...2008-ci ilin noyabrın 11-də Prezident İlham Əliyev beynəlxalq ticarətə əlverişli şəraitin yaradılmasına xidmət edən fərman imzaladı. Bu fərman dövlət sərhədinin buraxılış məntəqələrindən keçirilən malların və nəqliyyat vasitələrinin yoxlanmasında bir pəncərə prinsipinin tətbiqini nəzərdə tuturdu. Bu sistem 2009-cu il yanvarın 1-dən etibarən tətbiq edilməyə başlandı. Sərhəd keçid məntəqələrində vahid pəncərə prinsipinin tətbiq edilməsi ilk növbədə keçid məntəqələrində itirilən vaxtın təxminən 20 dəfə azaldılmasını təmin etmək, ixrac-idxalı sürətləndirmək, idxal-ixrac məhsullarının maya dəyərinin aşağı salınmasına şərait yaratmaq, beynəlxalq ticarəti stimullaşdırmaq, Azərbaycanın beynəlxalq ticarət dəhlizi kimi rəqabət qabiliyyətini gücləndirmək məqsədini daşıyırdı. Yeni proqramda regionların mövcud potensialından daha səmərəli istifadə etməklə yerlərdə sənaye sahələrinin və kənd təsərrüfatının inkişafını sürətləndirmək, bu işdə sahibkarlara dəstək olmaq, əhalinin yaşayış səviyyəsini yaxşılaşdırmaqla yoxsulluq probleminin həllinə nail olmaq və ölkəni iqtisadi cəhətdən hər tərəfi inkişaf etdirmək əsas vəzifələr kimi müəyyənləşdirildi. Ölkədə iqtisadiyyatın diversifikasiyasına və onun dünya təsərrüfat sisteminə səmərəli inteqrasiyasına, infrastruktur və kommunal xidmətlərin səviyyəsinin daha da yaxşılaşdırılmasına, əhalinin həyat səviyyəsinin davamlı olaraq yüksəldilməsinə nail olmaq məqsədi qarşıya qoyuldu. 2004-2008-ci illərdə istər Azərbaycan regionlarının sosial-iqtisadi inkişafı dövlət proqramı, istərsə də 2009-2013-cü illərdə sosial-iqtisadi inkişafın regionlara aid dövlət proqramı, hər biri həmin strateji xəttin yerinə yetirilməsində bir xüsusi mərhələdir. Bu dövlət proqramı o birinci dövlət proqramının varisidir. Onun yerinə yetirilməsi nəticəsində qarşıya çıxan problemləri və eyni zamanda yeni problemlərin həllinə yönəlibdir və buna da uyğun məqsəd qarşıya qoyub. Bütövlükdə mövcud potensialımızı hərəkətə gətirmək mərhələsi. Bax, bu proqramın yerinə yetirilməsi nəticəsində bax, bu vəzifəni, yəni bütün potensialı hərəkətə gətirib istehsala cəlb eləmək vəzifəsinin yerinə yetirilməsində mühüm addım atacağıq. Prezident İlham Əliyev 2009-cu ilin fevralın 9-da imzaladığı fərmanla əmək pensiyalarının sığorta hissəsini 2008-ci ildəki inflyasiya faizi qədər, yəni 20,8% artırılması barədə qərar qəbul etdi. Bununla da qlobal maliyyə böhranı şəraitində dövlətin öz sosial təhdidlərinə sadiq qaldığını nümayiş etdirdi.
2008-ci ilin dekabrın 30-da Prezident İlham Əliyev 2009-2015-ci illərdə Azərbaycan Respublikasında sığorta pensiya sisteminin inkişafına dair dövlət proqramını təsdiq etdi. Bu proqram 6 il ərzində ölkədə sığorta pensiya sisteminin aktual modellər əsasında təkmilləşdirilməsini, eləcə də sosial sığorta sistemində fərdi uçodunun tətbiqini nəzərdə tutur. Dünya İqtisadi Forumunun illik arayışında Azərbaycan Qlobal Rəqabət Qabiliyyətlik İndeksinə görə 133 ölkə arasında 18 pillə irəliləyərək 2008-ci ildəki 69-cu yerdən 2009-cu ildə 51-ci yerə yüksəldi. Eyni zamanda əmək bazarının göstəricilərinin yaxşılaşması üzrə Azərbaycanın mövqeyi 34-cü pillədən 13-cü pilləyə dəyişdi. Azərbaycan rəqabət qabiliyyətliyinə görə dünyada 51-ci yerdədir və MDB məkanında birincidir. Bu, onu göstərir ki, Azərbaycan iqtisadiyyatı çox şaxəli iqtisadiyyatdır. Bu, bir də onu göstərir ki, vaxtı ilə bizim uğurlarımızı ancaq neft amili ilə bağlamaq istəyənlər, neftin qiyməti ilə bağlamaq istəyənlər, gərəzli mövqədə edirlər, yaxud da ki, səhv mövqədə edirlər. Dünya İqtisadi Forumunun illik arayışında daha bir müsbət göstərici Azərbaycanda əmtəə bazarı üzrə göstəricilərin yaxşılaşması ilə bağlıdır. Kredit bazarına çıxışla bağlı Azərbaycanda imkanlar müsbət qiymətləndirilir. İlham Əliyevin prezidentliyinin ötən bir ilində ən mühüm hadisələrdən biri də kütləvi informasiya vasitələrinə dövlət dəstəyi mexanizminin işə salınması oldu. Prezidentin yanında kütləvi informasiya vasitələrinin inkişafına dövlət dəstəyi fondu ilk dəfə olaraq kütləvi informasiya vasitələrinə maliyyə dəstəyi müsabiqəsinin nəticələrini açıqladı. Fond ən müxtəlif qütləri təmsil edən kütləvi informasiya vasitələrinin layihələrini araşdıraraq maliyyə yardımları ayırdı. Bu, dövlət və kütləvi informasiya vasitələri münasibətlərində yeni bir münasibətlər mərhələsinin başlanmasına dəlalət edən hadisədir. Prezident İlham Əliyev ölkədə başlanmış ekoloji problemlərin həllinin davamı və növbəti mərhələsi olaraq 3 milyon ağac əkilməsi və paralel olaraq ağacların kəsilməsinə qadağa qoyan tapşırıq verdi. Bu plan Bakı şəhərində ekoloji vəziyyəti ciddi şəkildə dəyişmək iqtidarındadır. Biz dərhal bu işlərə başlamalıyıq. Və məqsəd qoyuram ki, qısa müddət ərzində Bakıda və Bakının ətrafında ən azı 3 milyon ağac əkilməlidir. Prezident kosmik sənayenin yaradılması və inkişafı dövlət proqramını təsdiqlədi. Dövlət proqramının əsas məqsədi Respublikada kosmik sənayenin yaradılması və inkişaf etdirilməsi, dövlət strukturlarının peyk rabitəsinə olan tələbatının ödənilməsi, regionlarda əhalinin teleradio yayımının artan tələbatının təmin edilməsi, ölkənin beynəlxalq rabitə kanallarının artırılması və kosmik fəzadan səmərəli istifadə etməklə iqtisadi, sosial, elmi, mədəni, təhlükəsizlik və s. sahələrin inkişaf etdirilməsidir. Birinci növbədə kosmik sənayesinin inkişafı şübhəsiz ki, bir çox elm və digər sənaye sahələrin inkişafına təkan verəcək. Çünki kosmik sənayesi özündə bir çox elm və digər sənaye sahələrini cəmləşdirir. İkincisi ondan ibarətdir ki, bu proqram çərçivəsində Azərbaycan iki rabitə peykin sahibi olacaq. Bu da maddi cəhətdən başqa, şübhəsiz ki, təhlükəsizlik tərəfindən də çox böyük təsir olacaq. Kosmik sənayesi elm tutumlu sənayedir və o deməkdir ki, bu Azərbaycanın müxtəlif yerlərində belə bir sənayələr və zavodlar açıla bilər. Dövlət proqramının qarşısında duran bu strateji vəzifələrin əsas məqsədləri ondan ibarətdir ki, bu peykin yer ətrafı orbitə çıxarıldığı halda Azərbaycan Respublikasında
bütün ərazi üzrə, yəni həm dağlıq zonalardan, yəni ki o yerdə ki rabitə infrastrukturu indiyə kimi yaxşı inkişaf etməmişdi, çətin idi. Yəni o PEİK-in özünün əhatə dairəsi Avropa ölkələrini, Asiya ölkələrinin bir qismini əhatə etdiyi üçün Azərbaycan Respublikasının ərazisində çox yüksək keyfiyyətli televiziya, radio, yayım xidmətlərinin həyata keçirilməsinə, eyni zamanda internet infrastrukturunun bütün Azərbaycan ərazisi üzrə həyata keçirilməsinə imkan veriləcəkdir. Bu deməkdir ki, Azərbaycan vətəndaşları internetin istifadəsinə çevriləcəkdir. Yəni bütün Azərbaycan vətəndaşları internetin xidmətlərindən istifadə etmək, eyni zamanda dünyanın başqa bölgələrində olan, yəni yüksək sürətli beynəlxalq magistral şəbəkələrinə çıxış imkanı əldə edəcəkdir. Bunun da nəticəsində ölkəmizdə informasiya cəmiyyətinin yüksək sürətlə inkişafına və ölkəmizdə biliklərə əsaslanan iqtisadiyyatın formalaşmasına böyük təkan verəcəkdir. Türk dilli dövlətlərin Naxçıvan samitinin keçirilməsi blokadada olan Naxçıvanın həyatında yeni mərhələ açdı. Yeri gəlmişdən samitin məhz Naxçıvanda keçirilməsinin rəmzi mənası böyükdür. Bizim bir yerdə olmağımız, qədim Azərbaycan torpağı olan Naxçıvanda yığışmağımız, iki tərəfli formatda aparılan danışıqlar, bugünkü zirvə görüşü və zirvə görüşünün nəticəsi olan imzalanacaq vacib sənədlər bizim birliyimizi daha da gücləndirəcək. Bu bizim arzumuzdur və mən əminəm ki, biz bütün arzularımıza çatacağıq. Bu bir tərəfdən blokada vəziyyətində yaşayan Naxçıvana Türk dilli dövlətlərinin dəstəyi anlamına gəlir və beynəlxalq diqqəti Naxçıvana yönəldirdi. Prezident İlham Əliyev çıxışı zamanı Türk dilli dövlətlərin birliyinin iqtisadi, siyasi və mədəni hədəflərini bir mənalı olaraq ifadə etdi. İqtisadi hədəfi kimi təbii, iqtisadi və infrastruktur potensialını birləşdirməyi, siyasi hədəf kimi beynəlxalq təşkilatlarda vahid mövqedən çıxış etməyi, mədəni hədəf kimi Türksoy vasitəsilə birgə mədəni layihələri həyata keçirməyin vacibliyini vurğuladı. Bu samitin əhəmiyyətindədir ki, Türk dövlətləri vahid siyasi və iqtisadi güc kimi çıxış etməyin zəruriyyatla həmrəylik nümayiş etdirdilər. Noyabrın 2-sində Moskvada Dağlıq Qarabağ nizamlanmasına dair Azərbaycan Respublikasının, Ermənistan Respublikasının və Rusiya Federasiyasının bəyannaməsində münaqişənin iki tərəfinin olması və yalnız beynəlxalq hüquq normaları əsasında həll olunmasının vacibliyi qeyd edilirdi. Azərbaycan Prezidenti Moskva bəyannaməsi haqqında danışarkən 4 əsas məqamı vurğulamışdı. Bunlar münaqişənin beynəlxalq hüququn norma və prinsipləri və bu çərçivədə qəbul edilmiş qətnamə və qərarlar əsasında həlli, münaqişənin mərhələli həlli, münaqişənin tərəfləri kimi yalnız Ermənistan və Azərbaycanın qəbul edilməsi haqqında tənzimləmə mexanizmlərdir. Moskva bəyannaməsi məhz bu 4 prinsip üzərində qurulub. Prezident İlham Əliyevin ötən ildə əldə etdiyi ən mühüm xarici uğurlardan biri Türkmənistana səfər oldu. Uzun müddətdən sonra Azərbaycanda səfirliyinin fəaliyyətini bərpa etmiş Türkmənistanla Azərbaycan arasında əlaqələr intensivləşməyə başladı. Türkmənistanın prezidenti Qurbanqulu Berdiməhəmmədovun Azərbaycana səfərinin ardınca prezident İlham Əliyevin Türkmənistana rəsmi səfəri baş tutdu. Bu səfəri təkcə Azərbaycan-Türkmənistan münasibətləri kontekstində deyil, Orta Asiya, Cənubi Qafqaz, daha sonra Avropa ilə əlaqələr baxımından da çox əhəmiyyətli hesab edirlər. Görüş zamanı enerji sahəsində əməkdaşlığın dərinləşdirilməsinə dair bəyanatlar verildi.